Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur, kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. Çox vaxt qonşular arasında münaqişə həddən artıq səs-küy yarana zaman baş verir. Bu da gecə vaxtı insanların rahatlığını pozur. Bahar.az saytı baku.ws istinadla xəbər verir ki, sosial şəbəkələrdə tez-tez vətəndaşlar səs-küydən, musiqidən və qonşuların təmir işlərindən şikayət edirlər. Daha çox şikayət çoxmərtəbəli binalarda yaşayan vətəndaşlardan gəlir. Vətəndaşlar bu vəziyyətdə nə etməli və hara müraciət etməli olduğunu və qarşı tərəfi hansı cəzanın gözlədiyini bilmirlər. Mövzunun aktuallığını nəzərə alaraq, vətəndaşları maarifləndirəcək suallara cavablar hazırlamaq qərarına gəlmişik. Hansı hallarda vətəndaşların hüquqları pozulur? Bunlara aşağıdakilər daxildir. Qışqırıq, fit salmaq, musiqi alətləri ifadə etmək, televizor və ya səsküzləndirici vasitələrinin səsini artırmaq, yenidən qurmaq, təmir işləri və vətəndaşları narahat edəcək digər hallar Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsi ilə tənzimlənir. Maddə 521-də məişət səs-küyünə qarşı mübarizə qaydalarının pozulması ilə bağlı qeyd olunur. Mənzillərdə, yaşayış evlərinin girişlərində və həyətlərində, küçələrdə, istirahət yerlərində və digər ictimai yerlərdə gecə vaxtı saat 24-dən 7-yədək səs-küy salmağa, ucadan mahnı oxumağa, musiqi alətlərini ucadan salmağa, televizorları, maqnitofonları və digər aparatları gür səslə oxutmağa, məişət səs-küyünə qarşı mübarizə tələblərini başqa üsulla pozmağa görə fiziki şəxslər 150 manatdan 200 manata dək məbləğdə, vəzifəli şəxslər 2000 manatdan 2500 manata dək məbləğdə cərimə edilir. Narahat edici hallarla üzləşdikdə ilk əvvəl həmin durumu səs yazma cihazına və ya telefonun kamerasına qeyd edin. Daxili İşlər Nazirliyinin 102 qaynar xəttinə zəng edərək baş verənləri bildirmək lazımdır. Polis əməkdaşları dərhal hadisə yerinə gəlməli və qayda pozanlar ilə profilaktik görüş keçirməli və lazım olduqda protokol tərtib etməlidir.